Azərbaycanda 10 minə yaxın valyuta dəyişmə məntəqəsi bağlandı. Sadə mexanizm ləğv olundu. Hazırda isə qara bazar fəaliyyət göstərir. Yenidən 90-cı illərə qayıtmışıq. Bunu Milli Məclisin bugünkü iclasında Parlamentin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov bildirib. O qeyd edib ki, Azərbaycanda olan turistlər valyuta dəyişməyə çətinlik çəkirlər. Buna səbəb isə valyuta dəyişmə məntəqələrinin sayının az olmasıdır. İqtisadçı ekspert Xalid Kərimli bildirib ki, 2015-2016-cı illərdə dövriyyədə olan nağd pul kütləsinin çoxluğunun yaratdığı spekulyasiya təhlükələri Mərkəzi Bank tərəfindən çıxış yolu kimi valyuta məntəqələrinin sayının kəskin azaldılmasına səbəb olub. İndiki vəziyyət 2015-ci ildən əvvəlki vəziyyətlə də fərqlənir. Xüsusən nəqsiz əməliyyatların çoxalması, qeyri kartların dövriyyəsinin artması, vətəndaşların hətta mübadilə zamanı, turistlərin mübadilə zamanı qeyri nəqsiz əməliyyatlar vasitəsilə bunun çox rahat edə bilməsi məsələnin əvvəlki kimi gərginliyi əvvəlki kimi qoyulmur. Yəni müasir maliyyə bazarlarında, pul bazarlarında baş verən müasir dəyişikliklər artıq nəqd pula olan ehtiyacın özünü azaldır. Turistlərin özü kart vasitəsilə özlərinin dollar, avro və digər istənilən valyutalarındakı olan kartları ilə rahat ödəmələr edib ödənişlərini həyata keçirə bilərlər. Ekspert qeyd edib ki, nağd pulun dəyişdirilməsi banklar haqqında qanuna uyğun olaraq banklar, onların filialları və yalnız 5 lisenziya almış hüquqi şəxs tərəfindən həyata keçirilə bilər. Bu bazarda pərakəndəlik var idi, bu bazarda tənzimləmə problemləri var idi. Mərkəzi Bank 2015-ci ildə bunu sərt olaraq qarşısını aldı, amma sonradan tədricən vəziyyət kontrol altına düşdükcə bu nəqd pul kütləsi, əllərdə olan nəqd pul kütləsinin həcmi azaldıqca artıq valyuta bazarında, valyuta mübadiləsi bazarında sərt tənzimləmələr aradan qalxa bilər. İqtisadçı ekspert onu da qeyd edib ki, istənilən hüquqi şəxs valyuta tənzimlənməsi haqqında qanunun şərtlərinə uyğun olaraq Mərkəzi Bankdan valyuta mübadiləsinin həyata keçirilməsinə dair lisenziya alıb, bu istiqamətdə öz fəaliyyətlərini təşkil edə bilər. Şəms Quliyeva, Aynur Qara, APA TV.